məhəllələrdə bundan ibarət ki, tədricən qonşuluqda olan məhəllələrdə də insanlar tədricən öz kitabxanalarını formalaşdırsınlar, öz icmaları üçün, öz qonşuluqlarında olan insanlar üçün. Bilirsiniz, bir var ki, hər hansı bir uşaq məktəbdə oxuyan məktəbli kitab görsün, bir var sigaret yerdə görsün. Fikrimcə, kitab görərək formalaşan uşaqlarda gələcəkdə faydalı işlər görmə ehtimalı daha böyüdür. Məncə yaxşıdır, xoşuma gəldi. İnsanlar gəlib və yaxud uşaqlar gəlib burada oxuya bilər. Maraqlıdır. Bədən dilinə biraz oxudum. Yəni maraqlıdır da. Ona görə də daha da yəni oxuyacam yəni.